Son günlər Marneuli küçələrində yerli sakinlər yoldan keçən insanlara su və müxtəlif ərzaq məhsulları paylayırlar. Bu ənənə İmam Hüseynin xatirəsinə hörmət və xeyirxahlığın yayılması məqsədilə davam etdirilir. İslam dünyasına Məhərrəm ayı daxil olub. Şiələr bu ayın ilk 10 gününü xüsusi qeyd edirlər. Bu günlər Kərbəla faciəsi ilə əlaqəlidir. Şiə ənənəsinə görə İmam Hüseyn Yezid hakimiyyətinə qarşı ədalət və iman dəyərlərini qorumaq uğrunda mübarizə aparıb. Bu hadisələrin xatirəsinə ehtiram olaraq möminlər Məhərrəmin ilk 10 gününü matəm, dua və xeyriyyəçiliklə keçirirlər. Xeyriyyəçilik formalarından biri də su və qida paylanmasıdır. Bu gördüyünüz ehsanlar ki, Marneul şəhərinin müxtəlif yerlərində, yol kənarında paylanılır. Bunun təşəbbüskarları Marneul və ətraf məntəqədə yaşayan möminlərdirlər, inancılı insanlardılar. Təbii ki, burada İmam Əli məscidi, İmam Hüseyin məscidi və Əhl-i Beyt cəmiyyətinin də özünə pay düşür. Yəni, hər bir tərəfdə İmam Hüseyin əleyhissalamın Məhərrəm günlərində bu ehsanlar paylanır. Bu da insanların İmam Hüseyin əleyhissalama olan sonsuz sevgi və məhəbbətini göstərir. Peyğəmbər salavatullah buyurur, həqiqətən mənim evladım Hüseynin şəhadətinlə onu sevənlərin qəlbində elə bir məhəbbət yaranacaq ki, o qiyamətə qədər sönməz. Bu insanları mümkündür başqa vaxtlar buraya dəvət eləsən gəlməyələr, bəhanə gətirələr. Amma Məhərrəmdən qabaq İnsanların özləri sanki özlərini bu yolda borclu hesab edirlər. Bu da Peyğəmbərin buyurduğu hədisin bariz nümunəsidir. Gözəl bir ölkədə, gözəl bir rayonda yaşayırıq və ölkəmizə də təşəkkür edirik ki, belə bir şərait ki, bizi azadlıq, sərbəst, biz öz dinimizi yaşayırıq. Buna da görə də dövlətimiz sağ olsun, belə bir gözəl şəraitdə, əmin-amanlıq bir ölkədə yaşadığımız üçün. Biz iyun ayının 16-sından Məhərrəmli ayı girdi. İyun ayının 16-sından günorta namazından sonra saat 2-də İmam Hüseyin ehsanı paylamağa başlamışıq. Və hər kəsi məscidlərə və İmam Hüseyin ehsanlarına dəvət edirik. Ümumi müsəlmanlar kimisi gətirir, pul verir, kimisi gətirir, sok verir, su verir. Deyir, mənim adımdan İmam Hüseyin ehsana, İmam Hüseyin adından ehsan paylayın. Və hər kəsin də Allah ehsanını qəbul eləsin, əzadarlığını da qəbul eləsin inşallah. Bu, inşallah hardasa iyun ayının 26-sına kim, Aşuraya kim davam edəcək.